Ümumdünya Kitab və Müəlliflik Hüququ Gününün qeyd edilməsi kitablardan və mütailədən zövq almağı təşviq edir. Keçmişlə gələcək arasında əlaqə, nəsillər və mədəniyyətlər arasında bir körpü olan kitabın sehirli gücünü tanımaq üçün hər il 23 aprel tarixində bütün dünyada tədbirlər keçirilir. Bu münasibətlə UNESCO və kitab sənayesinin 3 əsas sektorunu naşirlər, kitab ticarətçilərini və kitabxanaları təmsil edən beynəlxalq təşkilatlar növbəti ilin 23 aprel tarixinə dək günün qeyd edilməsini öz təşəbbüsləri vasitəsilə təmin etmək üçün şəhərlərdən birini Ümumdünya Kitab Paytaxtı kimi seçirlər. 23 aprel dünya ədəbiyyatında simbolik tarixdir. William Shakespeare, Miguel Cervantes və Inca Garcilaso de la Vega kimi bir sıra görkəmli müəlliflərin vəfat etdiyi gündür. Bu tarix kitablara və müəlliflərə dünya miqyasında ehtiram göstərmək, hər kəsi bəşəriyyətin məkan və zaman sərhədlərini aşaraq ideyaları paylaşmaq üçün ən gözəl ixtira, həmçinin yoxsulluğun aradan qaldırılması, sülhün bərqərar edilməsini başlıca qüvvəsi olan kitabları əldə etməyə təşviq etmək məqsədi ilə 1995-ci ildə Parisdə keçirilmiş UNESCO-nun baş konfransının təbii seçimi idi. UNESCO öz fəaliyyəti dairəsində kitabları və müəlliflik hüququnu təşviq edərək, ədəbiyyatın kreativ şəhərlər şəbəkəsindən tutmuş sabahlığın təşviqinə, mobil tədrisə, elmi biliklərə, təsir resurslarına və s. kimi təkmilləşdirərək yaradıcılığın müəllifliyi və biliklərə bərabər səviyyədə əl çatmağı ilə təsdiqləyir. Müəlliflər, naşirlər, müəllimlər, kitabxanaçılar, ictimai özəl müəssisələr, humanitar qeydlər, kiwilər və həmçinin birlikdə işlənməsi həvəsi olan bütün maraqlı tərəflərin aktiv şəkildə cəlb olunması ilə Ümumdünya Kitab və Müəlliflik Hüququ Gününün dünyanın hər yerində milyonlarla insanı bir araya gətirən platformaya çevrilib. İl UNESCO-nun baş qərargahında böyük bayram tədbirləri keçirilir. Kitab ticarətçiləri, nəşriyyat şirkətləri, rəssamlar kitablara və mütaliəyə olan sevgilərini gənclərə praktik seminarlar keçirmək vasitəsilə mətbə, illüstrasiya, kitab cildlənməsi, manga stili və s. kimi bölüşmək üçün dəvət olunur. UNESCO sizi səmimi qəlbdən bizimlə bu siyasətə qoşulmağa və kitabları, bilikləri mübadiləsi, qarşılıqlı anlaşma, dünyanın müxtəlifliyinə açıqlılıq üçün qiymətli bir alət kimi sevməyə dəvət edir.